Sponsor: Azad Həyat Narkomaniya və Alkoqalizmin Müalicəsi Mərkəzi. Futbol oynayırsınız? Ya, voleybol oynayıram. Ya maşınımı da reklam edin. Elə. Nə var, nə yox? Mən Norzəli nəvəsi, Vakifin oğlu Vasi. Norzəli kebabçı Norzəli. Necəsən? Bu Vakifin dayısıdır, qulu. Allah rəhmət eləsin. Hə, Allah sən. O kişiləri ona görə ki, çox yaxşı adamlar, aslanlar yola salmışam. Bu Kubinkadan gözəl insanlar, aqsaqqallar. Başa düşürsən, mən o şərikli çörəyi görürəm. Mənim öz uşaqlığım gəlir gözümün qabağına. Kubinkada alver eləmisən, dərənisin. Bəli. Nə satırdın? Mən su. Su satır. Səhərin səlbəri, ürək yanan gəlbəri. Ayca, ayca. Bu balaca Vaqif də orada onu satır da, şərikli çörək. Mənim, hə, mənim o uşaqlığım gəldi gözümün qabağına. Bir manat qazanırdıq, siz gedib kebab alırdıq. Babamla, Norzəlidən. Tavalarda, Primusla, kebab hamamın qabağından gəlirdi tineycən. Allah sənə can sağ olun. Gör, Allah rəhmət eləsin o kişilər. Allah sənə də can sağ olun. Gözəl insanlar. Vah. Hası ki, pulun yoxdur oğlum, ac qalma. Vah, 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 gör e. Öyle. Aslan kişiler. Siz çörek veren kişiler. Aslan adam. Allah onlara rahmet eylesin. Allah rahmet. Ben hemen şey demişim. Bak 50 yıldır o kişileri ben dua eylemişim. Dua eylemişim. Demişim rahmet. Lanet yok. Rahmet. Ha, onlar rahmet yapar bu. Lanet yapar değil mi? Sen indi. Onlar rahmet yapar. Sen indi. Sen indi bilgine ki kişi. Kurban olum sana. O Kubinka kuruk. İndi evlər tikiblər yerində. Dərən. Baxıram, baxıram. O yuxarıdan hamamla gəlirdi işlər, bir bas gedirdi hamama. Həcə Aslan hamamla. Hə. Həcə Aslan. Çəkdi yamamla. Hə. Pərvərdiyi ara deyirəm. Yaxçı insanlar. Salam mələk səhər açılırdı, səhər tezdəndən, axşam saat 3-4-dən. Biri kebab satırdı, biri kutab satırdı, biri su satırdı. Biri bot kayka satırdı. Biri... Ne istiyorsan var. Ha, verse ver zapsasını. Ne istiyorsan. Ne istiyorsan hamsı var. Nacar yakışılı kadar. Başa düştü atam. Deyir. Deyir. Seher gelirdim işe. Akşam gelirdim görürdüm. Çörek pulum var, ailemi dolandırabilirim. Elhamdülillah. Fikrim zikrim oydu ki. Elhamdülillah. Ailem aç kalmasın. Kaşlar beşi vurmuşam. Ay maşallah. 38 sen sende ha? 37 ya. Ay maşallah. Yüzümü değil, dağlı balası. Ha. Oynan. Ha. Kaşlar kalzat. Tamam. Gettiler abi. Ramski. Öyle gözümü kabağımda yıkıldı ya. Bu Tret Paralendi. Kubinkalı Tret Paralendi. İbrahim Abilov küçəsi. Abilov. Öyle köyün adı da Abilov. Bu Mirsəmə Dəmiginin qarasıdır bak bu. Doktor Əliyağa bak burada olurdu, diş doktoru idi. Ağaçdaş demiş, bak uşaqlar yazsa, mənim uşaqlığım yadıma düşür, uşaqlığım. O kadar oynuyor, Dvaravoy da komanda oynuyordu, Dvaravoy. Maşınlar imkan versələr. Maşınlar imkan versələr. Sağ ol. Salam, bak niye imkan vermiş uşaqlar futbol oynasın? Uşaqların futbol yerine girirsiniz. Nətərsiz, hay canım. Sağ ol. Mahalle görüldü, çok sağ ol. Mahalle mənim boğulundu, sağ ol. Öpürəm, öpürəm. Bak uşaqları görsən bizim uşaqlığım ya. Uşaqlar nətərsiz. Salam atam, ne diyorsun? Evet, sen maşallah. Hamısı var, zəngavar, Kubinkan getirmeleri var. Hamısı idmançı olacak bu uşaqlar, maşallah, maşallah. Şey için olsun da dedi, adın nedir Sədrəddin, adın nedir Fəxrəddin. Ben buyuram, bu Vakifin yaxşı uşağıdır, bu yaxşı uşağıdır. Quran dərsinə də gəlirdi bu uşaq. Çox yaxşı uşaqlar, Allah bunları saxlasın. Allah bunları toyunu kismət eləsin, bütün atalarına, analarına. İciz oğlan olsun. Ey başlı bizdə, qapı çeyirəcəsən. Buyurun, buyurun. Buyurun. Bura doktor Əliyağa yine aitiydi ha, biliyorum.
Bu həyəti bilmirəm, acadımdan ama tanıyıram yələ. Bura damlı yatan Vaqif kiri deyirlər, Kürdəxanlı. O kliçkası damlı yatan Vaqif kiri deyir. Oğlanları Nizam, Fəxrəddin, Camcan. Üç qərdəş idilər, Kürdəxanlı idilər. Yox, anaları Kürdəxanlı idi, ataları bilmirəm. Vaqif deyəsən saraylı idi, məmaralı idi. Orada gəbələ gedək, sonra gələrik, xalça fabriki var, onu göstərərik. Də bax qərdəşlər, bax qərdəşlər. Bax, bula qardaşlar. Bax, bu tisin, bax. Hamısını tisin, bax. Rəhmətli Mikayıl kişi burada olur. Bax, burada xaşxana var idi, Mikayıl kişi işlədir. Bizi bildiyin dalında xaşxana var. Bilirəm, Mikayıl. Şey nə, o kişinin adı nə idi, öldü yey? Balaca öldü, otururdu ya. Hafiz, Hafiz. Hafiz nə. Gedək. Gedək görək, orada samavar zar qoyurlar biz üçün, demişdik. Allah, yedullah. Neyini sən? Bura tret paralelini, bak tret paralelini başlayır gedir kəllədən, qutarır Sovetskida. Sovetskida, Əbilov küçəsi. Düz Bəxtiyarın qapısında qutarır. Sovetskida çıxışda qutarır. Bak bu dalan, bak bu dalan yanındadır biz. Bak bu dalan tret paralelini ilə çıxırt paralelini birləşdirən dalandır. Burada Gombul Arzugilin əyti var idi. Sonra solda Kamal cinayeti var, Kəbləyi, Həci Kamal. Onlar əsrləri Şuşalı idi, yaxşı adamlar idi, mömin qərdəşlər idi. Yuxarıda Lova cinayeti var idi, Lova cinayeti, Yağub, Mir Yağub cinayeti. Bu dalanda olurdular, Tural Abaslı gidi, Teymur Abaslı gidi, bu dalanda olur, Kəllədə olurdular. Burada Sabir gün evləri bura olmalıdır, Cih Sabir günü, Cavanşı, Cih Sabir, alverçilər, yaxşı alverərikdə olur. Cavanşir qardaşı da var. Bu obru qapı ha. Onlar da zabur edirsə. Salam məş. Nəzərsiz. Hanı bəs? Lotlar hanı bəs? Kəsən sürədilər. Nərd atırdılar. Deyir, bax, bax. Sabirin oğludur bu. Ha, bu Sabirin oğlu. Cavanşir əmsi idi. Mənim bax. Həcigilin qapısı o idi da. Min əvvəl o. Həcigilin. Deyir, min əvvəl qapısı bu deyil. Burada, buradır. Evin yuxarı. Bura, o Həsən Ağa yerin qapısı. O Həsən Ağa yerin qapısı idi. Bu da Həcik yerin qapısı idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dağılandan sonra heç nə qapısı yoxdur. Bura Həsən rəhmətli Həsən Ağa yerin qapısı. Allah, mən orada kebab pişirmişəm. Bura qarajlardı. Qarajı Həci burada çörək səxidi açmışdı o qarajlarda. 92-ci il idi mənim 91-ci və 92-ci il. Gəl, çək. Burada bir dənə diş doktoru arvad var idi, deyə bura. İnsaf. Nətərsiz? İyi abi, sən nasılsın? Merhaba. Merhaba abi. Türkiyədən gəlmisən? Aynen, Türkiyədən gəldim. Kubinka'ya gəzməyə çıxmısan? Kubinka'ya yoxsa... arkadaşlarımın yanına geldim, Akrabadan'ın yanına. Aha. Öyle. Hoşuma geldi Kubinka. Kubinka çok güzel bir yer abi. İşte çok güzel insanlar falan var. Merhaba dayı, nasılsın, iyisin? Sağ ol. Sağolasın. İşte böyle güzel Kubinka, bir... Kubinka Türkiye'nin hansı mahallesine okşuyor? Kubinka Türkiye'nin aynı... Çukur'a okşuyor. Ha, Çukur. Çukur'a benziyor, evet. İzmir'e bakarsak Kadife Kale diyebiliriz. Sen dostundu bir daha. Kohumdu. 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 Allah evet. Kıyasın. Özüze yakışı bakın. Sen sağ de abi. Sağ olun. Sağ olun. Sağ olun. Gel. Bilgeliler de var burada, bilgeliler. Allah canımız sağ olasın. Allah var olasın. Allah bərəkət versin bu əyətlərimizə. Hamı bu əyətlərdən çörəyə, kişilər çörəyə qazanırlar bu əyətlər. Yusuf kişi var idi, pişalı, şey, yaxşı quşbaz idi Yusuf kişi. Bu əyət oldu, keçən səbə deməmişəm. Bax, bura qafar kişi, əyətdir, bu əyət. Bu əyət. Qərdəşi Arif Qəssab idi, kömürçü meydan, kömürçü bazarında. Bu əyət. Oğlu Rasim qafarın. Arifin oğlunun adı Əflandı. Bak bura Yusuf'un əyətidir, Yusuf kişi. Bak gel bir keçən səhər siz geçen Yusuf kişi burada quşbaz idi. Bak oralar quşxana idi, girildi, əla quşları var. Gözəl yaşıllıq yaradı. Yaşan görürsən girişi. Yusuf kişinin əyətidir, pişahlı olmalı, pişahlı. Biz gəlirdik quş alırdıq, apardıq bağa, bağda uçurdu. Gəl, salam atam, salam gəl. Gel bura, salam Məliş. Necəsiz? Sağ ol. Sən kimin oğulsan? Mən vəkilim. Vəkilin. Sən kimin? İlham. Nə İlham? Konservatorsuz. Haa, bildim. Allah sizə salam. Nətərsiz?
Bura Gogol küçəsiydi, köhnə Gogol, indi Mərdanov qardaşlarıdır. Köhnə Gogol küçəsiydi, indi Mərdanov küçəsi. Bura bax, Əbilov kütarı bax, buradan başlayır. Bax, Əbilov küçəsi. Bax, Kubinka yazılı bax, bax, bax. Oradan başlayır. Sok, kütarı bir də Sovetskidə, Bəxtiyarın qapısında. Bəxtiyarın qapısında, Sovetski Bəxtiyarın qapısında kütarı, tret paralel. Sağ ol, eş. Barəs Tahir yine qapıları deyir, rəhmətli qardaşı. De baba ora, baba ora. Sərdar qardaşı, Sərdar rəhmətli. Tahir, bir gün araları oldu Sərdarla, Tahirlə Sərdarın. Rəhmətə getdilər. Sonra Nazim rəhmətli qardaşı. Ora göstər qapını göstər. Bu Barəs Tahirin qapıları. Bax, ağ qapı, ağ qapı, bax, ağ qapı. Bax, ora. Mansur, Sərdar, Tahir, Gülüş, Nazim. 5 qardaşdılar. 5 qardaş, 3-ü, yox 6 qardaş, 3-ü rəhmətə getdi. 5 qardaş, ikisi qalıb indi. Mansurla Gülüş qalıb. Burada Futorov paralelidir. Burada Futorov paralel başlayır burada qardaş. Pitir Sovetskidir. Buranın adı köyünə Xostrov Ruzbeha gedirdi. Xostrov Ruzbeha indi bilməm, Balababa Məcidov deyəsən. Balababa Məcidov. Yox heç, o köyünə Gogol idi, oldu Mərdanov. Burada bax başlayıb Futorov paralel, Kutarı Sovetskidir. Köyünə Xostrov Ruzbeha'dir. Sovetskidir Kutarı, Futorov paralelidir. Sovetskidir elə bizimlə qardaş məhəllədir. Düzdür, Sovetski küçənin adıdır, amma Kubinka ərazinin adıdır, bütün məhəllənin adıdır. Sovetski küçənin adıdır, amma orada olub da... Necəsiz? Allah kömək. Bax. Salam. Ya Allah. Salam. Salamlar, salamlar, salamlar. Bax, qardaşlar at çəkdiməyə, bax, qardaşlarımız. Bax, bizim mənim böyük axsaqqal qardaşım. Salam axsaqqal. Barəs Tahir dedimi, bax, qardaş, böyük qardaşım. Hə, Allah rəhmət eləsin. Sərdar qardaşı rəhmətli, Nazım qardaşı rəhmətli. İndi Allah Mansura da can sağlığı versin. Gülüşə də can sağlığı. Burada, indi ora gedər, Nağıyorların qapısı var. İndi Mansur qardaş deyər də, Nağıyorlar, Pişarlar. Həci keçən səbəb buradaydı. Göstərər indi. Həci, çay çay gedək. Mütləq. Gəl bura. Salam qırıldı. Gəl axsaq qala. Salam mələyəkim. Salam mələyəkim. Salam mələyəkim. Necə sür? Norzəli nəvəsi Əzi Vasif. Norzəli nəvəsi. Otur. Gəl. Gəl də otur. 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 Durma. Otur. Otur. Sən oturublar məhəllə cəmatı. Allah canlarını sağ eləsin. Qapıların ağzıdır. Oturublar özəl üçün, çay deçirlər, dərtləşirlər də, necə deyərlər, söhbətləşirlər də. Mehribandılar ən əsas mehribansılıqdır. Atalarımız da bir-birinlə dost olub, axsaqqallarımız da bir-birinlə dost olub. Evlatlarımız da bilmək, özümüz də bilmək. İki dostun arası möhkəm olandan sonra heç kim bizə heç sənə verə bilməz. Əsas möhkəmlik dostu olur. Bəli, bəli, bəli. Dünya qədər sənə düşmənin olsun. Bunu Əliyə Vahid deyib. İndi Allah bizim bu məhəllə cəmatını dostluqda, mehribanlıqda, necə deyərlər, qonşuluqda, qohumluqda həmişə bir eləsin. Amin. Çək, di sözün var, di, əmin, di. Di də ürək sözün, ata məsəlidir, necə deyirsən? Allahım olsa bərəkət. Xeyrullah kişinin oğludur. Cəlah. Bazarda ət işinə baxma, qəssab. Allah canını sağlar. Mirzə baba. O bazarda çox kişilər olur. O kişiləri o tanıyan hamısı. İndi Allah qoysa gedərik, Mirzə Seymur günün də qapısına gedərik. İnşallah. Mirzə Seymur günün həyəti, ata həyətləri 28 nömrəli məktəb var. Bax, orada olur. Ata heyətləri, Mir Teymur, Mir Hilal, Mir Lətif, Mir Səməd bir qardaşları da olub olan, 5 qardaş olub, ola Mir Seymurun əmirləri olub olan. Mir Həmid. Mir Həmid, hə, bax görürsən Mir Həmiddir. Olan ata heyətləri olub 28 məktəbin yerində. Orada sökülüb 58-də, 57-də, sən bilərsən mazun. Sökülüb, məktəb tikilib orada. O sonra, bura nənəsi yenə heyət olub da. Bura ana tərəfdən. Anasının, bibiləriniz adamı burada olub var, bibiləriniz də var burada. Gedərik, baxın. Allah sənə sağlıq. İçək çayımızı. İçək, qardaş, şirin olsun. Allah sizə can sağlıq. Allah sizi var eləsin.
Kardeşler, Allah sizden sağ olun. Sen serinlediği biraz. Durak. Durak. Oldu, sağ olun kişiler. Sağ olun. Sağ olun. Salamat ol, Allah can sağ. Sağ ol. Sağ ol. Sağ ol beş. O Şamil kişi var idi, Pişağlı var, orada onu tanıydım. Bu yaxında rəhmətə getdi. 36-cı ildən idi Şamil kişi, Allah rəhmət, keçən rəhmətə getdi, 5-6 ay var rəhmət. Bu da Nağıyoğlanın qapısı, bu dedim məşhur, böyük nəsil Nağıyoğlanın qapısıdır bura. Fətulla gəli, Məhəmməd, Balaca Məhəmməd, Allah rəhmət eləsin, Balaca Məhəmməd, o da avtoritet olur. Təzə bazarında da yerinə bax, təzə bazar yoxdur, təzə bazar da yoxdur. O bura Rostovski Adil var idi, bu dalanda olurdu, Rostovski Adil. Bura balıqçı Ramiz yine evləyirdi, Allah rəhmət eləsin. Oğlu var idi, ağa, ağa. Gel uşaqlara bak, maşallah. Bas da bas, bas da bas. Allah gitsin, sen damı ben. Axıda bir tane de Artist var, artist qaxa, Allah rəhmət eləsin, xanım Qafarova var idi, bax, bu həyətdə o. Allah rəhmət, bu həyətdə qaldı. Atababa həyətdə. Ftaroy paralelini. Sonra burada bir dənə məscid olub, təkiyə. İndi xalça səxidir, Zəncanlılığa məscididir, həmişə ərlilər. Bu Krupski küçəsidir. Bu Krupski indiki adı nədir? Topçubaşov. Topçubaşov. Bura köyünə Krupski küçəsidir, gəl bura. Rüfət yine kapıları bıraktı. Bak bura Mikail gibi kişi yine ayırtıydı. Əbdül kişi yine. Orada Gülağa gibi olurdu. Sarfa gibi. Əbdül Əmin Əvi Rəhmetli. Əbdül Əmin Əvi babı deyil. Mikail gibi ayırtlar. Hala bu ayırtlar. Rüfət gibi ayırtı. Adil Əmin gibi ayırtı. Bu ağacın yanında. Rüfət. Nə də digin. Bu Zəncanlı Lamətsi. İndi xəlçə səxidir. Rəhmətli Kamil Əliyev var idi. Xəlçəsi. O bura Rukava ditəliyirdi o vaxtı. Qabağda da Beym oğlu Vaqif kiri. Beyim oğlu Vaqif ki, nə bilir, bu şey görürsən, yaxınlaşa bilər, yaxınlaşa. Pilləkən. Sonra, hə, o cuhud gili də var idi, cuhud da var idi orada. Bu pilləkənli yerin qabağı Beyim oğlu Vaqif ki, nə bilir. Nadir günlə üzvəl, sonra Seyiddən həyətləri, Seyid var idi. Mən onu tanımamam, Seyid. Hansı Seyid? Bu düz Vaqif ki, Vaqif ki, Vaqif ki, sağ olun. Seyiddə. Mirzəfər var ya o. Ha ha ha. Noxanlılar. Diktirdir. Deyəsən Noxanlılar. Ha bildim bildim ha. Seyid Aysu. Diktirdir Aysu. Spacedə diktir işləyirdi o deyəsən. Spacedə düz deyir. Həndə işləyir. Gəlmək ola. Bura xanım Qafarovanın. Bizim onun adı var idi. Əməkdar artist idi. Əməkdar artist xanım Qafarovanın. Onlar Kürdəxanlı olsunlar. Kürdəxanlı. Atasının adı Qafar kişi olur. Allah rəhmət eləsin. Nənə də anasıdır. Allah rəhmət eləsin. Sən Nurani. Nə tərsiz? Belə nənələr yox deyə də. Gəl bura. Belə nənələrimiz yox. Gəl mənə tutub sənin əlindən. Gəl bura. Ay can, ay can. Gəl. Köhnə nənələrdən az qalıb. Salam. Salam əleyküm. Xoş gəldin. Xanım Qafarovanın anasıdır. Ftaroy paralelində olur burada. Kürdəxanlıdırlar bunlar. Əri. Sus Kürdəxan. Gəl otur qardaş. Kubinkanın gözəl nənəsi. Hə. Allah rəhmət eləsin xanım. Allah elə Qafarovaya rəhmət eləsin. Qalanlarına can sağlığı versin. Allah. Nə arzulayırsan, nə deyirsən bizim bu köhnə məhəllələrimiz, köhnə kişilərimiz üçün. Sən dünya görmüsən də. Sən də məhəllələr sökülsün. Sökülsün. İstəyirsən sökülsün. Bəli. Sonra nə olur biz? Yox, sökülsə biz. Hə. İnsanlara rahatlıq gələr də. Biraz daha güc evlər üzə tökülür. Remont eləmək olmur. Burada remont eləyirsən. Sökülməyə nə olsa sökülür evlərimiz. Tarixə qovuşur. Əvvəllər Kubinka məhəlləsi necə idi? Hə, əvvəllər qaynar qazan. Qaynar qazan. Qaynar qazan. Hə. Bu qapının ağzında bütün balıqlar olur deyə gətirirdilər. Biz də əlimizi alırdıq, çıxırdıq qapıya. Hələ burada qapıda satırdıq. Balın üstünə baxın. Kasinkalar olurdu. Mənim əmmin kürəkəni, bir çıxı birim, döyüq idi.
Orada bir şey gelende getirip gelirdi. Çıkarsa da böyle kapının ağzında satardık. Deficit mallar da o tapılmayan mallar. Tapılmayan mallar. Hele Kubinka'da hemşe tapılmayan mallar. Ha da deficit mallar onun. O onu evlendiren, kızını köşürden hamsi gelirdi. Al kapında, ver kapında, sat kapında, yat kapında. Sağ ol. Al kapında, sat kapında, yat kapında. Görürsen sözlere bak. Bunlar kaşıloktan sıraya bir bu sözler. Bayatı bilirsiniz, şehir bayatı. O kadar. Deyin bilini, güzel bir. Ağzım size gelen, sürme çekme göze gelen. Dar yerdeyim, kaçabilmirim. Çıkacağım, size gelen. Sağ ol. Hele bize geldin, başka yere gelmeyeceksin. Allah sana bereket versin. Demek istiyor yine nene, desin. Di gelsin, madem tab gelip di gelsin. Allah sana. Yaralıyam, yatmara. Yaram ağrıyor, yatmara. Balası öyle anamın derdini hiç dertlere katmara. Hiç dertlere katmara. Katmara. Allah sana can sağ ol. Allah seni Fatime Zehra'ya bağışlasın. Amin. O da bala, İmam Hüseyin bala itirdi. İmam Hüseyin itirdi. Bəli, Allah seni Hanım Zeynep'e bağışlasın. Bağlar bu zelə Kürdəxana bağlarındadır da. Yok. Vişnovka'da. Ha, Vişnovka'da. Başa düş. Çok sağ ol. Ay nene. Allah sen sağ elini çek başına. Sağ elini çek. Mənim atamla yaşsın. Atamla yaşsın. Gedeyiz de böyle gedeyiz. Kəbləyə bizi çaya qonaq eləyib. Kəbləyə gedeyiz. Kəbləyə gedeyiz. Çayından içeyiz. Allah atasını rəhmət eləsin. Yahya oğlu Vaqif. Allah rəhmət eləsin. Kəbləyə çaya qonaq. Şərbət əmiyində öyü budur. Hə. Baş. Şərbət əmiyində. Gəl, gəl. Kim? Şərbət əmiyində. Dedi əmin qızın yoldaşıdır da. Dedi əmin qızın yoldaşıdır da. Şey, Gövhər. Bula, şərbət. Qapılar necə alçaq olub? Valla əyir keç də. Əyir keç. Hələ keçmə, qururlanmam, əyir keç. Şərbət əmin, əyir keç. Sən vaxt əmin ol. Allah can fədriyə. Sağ ol, sağ ol. Bura Muxtar Rəhmətli Muxtar gün. Görmüşlər, Muxtar mübadi. Əvrifə zəyəsi beynəm, türmədə. Ha, bildim, bildim. O, Muxtar. Mənim nənəm Teysuğra Yahya, bir Yahya. O bu bayt o. Ağri Yahya. O bura, bu qalan. O bu qaraj var, orada qabağda. O da Vasil Yadu gəlir də, da sən məndən yaşlı görürsən. Bu Mars adam sonra gəlir. Hə, də, də. Səsayüz ni, o qarajlarda. Qurut ni, burada. Adil Əmincilin həyətləri qabağdan soladır. Bak Karganov buradan başlayır. Baba Karganov küçəsi bulvara kimi, Matribyonkanın qabağına kimi gedir. Matribyonka kafesi var onun qabağına kimi. Buradan da aşağı rəhmətli o Süleyman əmi. Süleyman əmi. Onlar da balıq işinə baxıblar da. Xalığın atası. Xalığın atası. Əmiş əmi. Mir Seymur günündə evi burada. Rəhmətli oğru Mir Seymur. Gedək Mir Seymur günündə. Allah rahmet eylesin. Sağ olun, ver kardeşimiz var. Ağacan, sen bir şey mi görüyorsun? Neyse. Heyetler burada. Dibiler değil burada. O vakti kalırdılar burada. Ve heyetler burada. Mir Seymur görüyorsun. Mir Seymur, oğlu Mir Seymur. Mir Teymur oğlu. Emir Ali, Mir Hıla, Mir Latif, Mir Semer. Olan, yani de bir ağ dediğim, geldim. Olan ata evleri olup yukarıda 28 mektebin yerinde. Ata evleri. Süleyman əmi, tal vardı qəşəng. Süleyman əmi 92-də, mən 91-də rəhmətə gəldim. Bu illərdə rəhmətə gəldim. Ha, bu illər. Ha, bu illərdə rəhmətə gəldim. Bura Əmiş əmi, Allah rəhmət eləsin. Əmiş əmi, mülkü deyil. Allah rəhmət eləsin. Sağlar da, hamısı da deyil ki, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Zeynal cinayəti olur, heybət ki. Heybət ki, Zeynal. Bir deyək, o şeyin adı, o bursu qardaşının adı neydi? Sivirlovski olanı. Kamal. Kamal. Gəl, gəl bizimlə. Qarqanov buradan başlayıb, gedir babı dalan. Qarqanovla gedir, çüçək. Qarqanov. Sağ. Köynə Qarqanov, indi Rəsul Rızadır. Xatirələr var, burada. Xatirələr soğuk.
Əlmədət dükkanı deyirlər, Əlmədətin dükkanı var, qabağda. Hələ buranı da Allah rəhmətin Süleyman Süleyman əmi tikdirdi. Süleyman tikdirdi buranı. Nə üçün tikdirdi ki buranı? Nəsə obyekt tələb etsən, biznes. O vaxtı elə sonra da qaldı da. Ömür vəfa eləmədi, qaldı. Bir də o biyadır, Fuad mənim sinif yoldaşım. O burada ofis. Bir də əlillər cəmiyyəti. Hə, əlillər cəmiyyəti. Biyadır, dedim mən. O burada oturub Fuad. Burada çörək dükkanı var idi. Hər, var idi çörək dükkanı. Burada produktov idi. Ne produktov? Əlmədətin dükkanı, Əlmədət. Burada dükkan var idi. Dükkan idi burada. Şey, siqaret, tabaşın, tabaşın dükkanı idi. İndi konditoriz gəlir. Siqar, məqar, zaten satırları var. Burada Kubinski. Bura bizi o vaxtı. Bura bizi gətirirlər. Muzey kimi də gətirirlər ekskursiya, məktəblərdən gətirirlər. Mən 31-də oxuyanda gətirirlər. Bax burada Stalin gizlənir. Burada girirdi, içəridə bir quyu kimi də bir yer var idi. Bir qazalaq formasında bir içəridə qazalaq da var. Sonra makina var idi. Nina makinası deyirlər ona. Bax burada, bax bura Nina mətbəəsi. Rəfiqə xalayının mülkü olub, o vaxt atasının olub, alıb o vaxtı Nina mətbəəsi əlbəttə. Sonra deyəsən yenə də özlərinə qaytardılar. Yenə də özlərinə qaytardılar. Rəfiqə xala oğlanları var idi, Məcid, Cancan, Canbax, Canbax, Məcid, Allah rəhmət. Məcid, Allah rəhmət. Canbax sağdır. Əli, Canbax. Onları köçdülər, Trikoronaya köçdülər. Bax, bura Nidə mətbəəsidir, bax. Bax, bura. Görürsən, qapısı da qara. İçəridə girirdim, makina var idi. İskra qəzeti. İskra qəzeti. Bu küçənin adı ona görə İskrovski idi. Peri paralelinin İskrovski. İndi bilmirəm adı nə gedir. İndi adı nə gedir bu küçənin? Köyünün adı İskrovski idi. Peri paralelini, bax buradan başlayırdı, təzə bazar göstər. Bax, yoxdur, təzə bazar yoxdur. Başlayırdı, peri paralelini qutarırdı, Nizami metrosu, Paluxini də keçirdi, Mirzə Fətəli küçəsində dalan var, orada qutarır, dalana qalxan yolda qutarırdı peri paralelini. Sağ ol, inşallah sən. Mələdir, qalın. Hə, daha güzəlsin. Sağ ol. Sağ ol. Allah ölənlər bilər. Allah var. Sağ ol. Bu Fatma Elənin dağıdı. Yaşa Bakinski Neymət oğlu bu dalanda olurdu. Qabağda da həyətləri olar. Bu dalan Ağaddaş əmi də bu dalanda o Fatmeyli Rafi'nin dayısı idi. Həc Rafi mənimlə də Məkkədə olmuşdu. Onlar trikotaj səxlər zad işlədirdilər. O bu dalanda Neymət kimi dalanı orada ördü qabaq qabaq. Yaşa Bakinski Neymət. O kitabda da var ha. Yaşa bu dalan Fatmeylilərin dalanı. Gəl saxtalı olur. Burada olur. Sizin əslini dağlıdır da, dağlıdır. Atam Səlyanlıdır. Atom Səlyanlıdır. Anon dağlıdır. Anam Qalalıdır. Qalalı. Kamil diş doktorun evi orada öldü. Qardaşı da var idi, burada otururdu ya. Adı nə idi? Allah verdi. Ağa verdi idi. Allah verdi. Amma bura balıq səhi, kapitini səhi olur. İndi də ayət səhi kapitit eləmirlər bura, balığı. İndi maşın zat düzəltirlər deyəsən burada. Burada da Kamil əmi, Zubnoy texnik var idi Kamil əmi. Ola bilməm haralıydılar. Hə. O burada diş sat düzəltir. Bura Qarqanov küçəsi. Gedir, tarır bulvarda. So. Matribyonka kafe var idi, onun qabağında. Necəsən? Sağ ol. Bizim Kubinkaya. Allah sənə can sağ ol. Əməlim. YouTube-da baxıram, sənin verilişlərinə baxıram. Allah sənə can sağ ol. Allah sənə sağlıq versin. Çox şeyləri yuxarı məhəllələrdən çəkirsən. İndi bura gəldik də. Bura peri paralel. Hə, dedik də, dedik. Kubinkanın naçalası. Bəli, bəli. Buradan gedir, dükkanın səviyyə qədər. Bəli, bəli. Bakıxanlı ki. Bəli, bəli.
Buyura bilərsən, bax bura bizim məhəllədir. Zətir Ustadi məhəllə qapalı. Qarqanovdu, keçmiş Qarqanov, bir nəsulursan. Qarqanov burdan başlayıb, qutarı Matribonka. Ay, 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 buradan başlayıb, Matribonka. Bəli, bəli, üzü... Dedim də, bulvarın qırağında, Leyli Muzeyinin yanında tutar. Buranı, məndə arxiv misənədi var. Gör, gör, danışsın. Mənim atamın babası 1908-ci ildə buradan gəlib ev alıb. Hardan gəlib ala? Fatmaydan. Fatmaydan. O sənədə kim baxır? Deyir, bu muzeyli sənəddir. Fatmaylar burada çoxdur. O qalan da Fatmaylar. Gidiyor ola da Fatmaylar çox. Başda özdə həmin sənəddə yazıb ki, 4-cü zona qorda Baku. Buralar 100 il bundan qabaq 4-cü zona olub. Maşallah. Bakının 4-cü zonası olub. İndi Binəqədidir. 4-cü zona. Paşolka Kirovdu 4-cü zona. Ancaq indi bura Pervi zonudur. Pervi zonu. Ha indi Pervekdir deyə bura. Yo yo, Pervekdir. Pervek şəhər şəhər. Biri yo, birinci baş nə qədərdir? Oradan bu yana futar oynayır. Birinci elə şəhər şəhər. Allah ömür versin. Allah can sağ olsun. Abun nə oldu sənin? Aa Kərim. Aa Kərim. Allah. Oldu. Əlim baxıram ha. İzləyirəm səni. Tam, tam. Allah. Qardaşlar hamısı bura bəli adamlar. Allah. Baba gəl buradan göstər. Bax o maşın diyarı Çeşka. Aha. Bax ağaclı yer görsən. Bax ora Yarbala yeni qapısı. Balıqçı Yarbala. Bax balıqçı Yusifin ha. Bu ya balıqçı Yusif mülküdür. Bura elə Abı Əmiginin qapılarıdır Abı Əmiginin. O yanda da Baba Şəmigil. Belə bitində o yanda Baba Dalan, Baba Şəmigil, Bəhruzun atası, Pərvizin atası, Rüfətin atası, Elçinin atası. Elçin də 5 qardaşdılar onlar. Dör qardaşlar, babısı bunlar. Burada qabaq tabaçın zadılardı, tabaçın, sonra çaxır-maxır satardılar. Burada Əlmədətin dükkanı idi, bax bura, Əlmədət. Çörək dükkanı o idi, bu idi. Bax o çörək dükkanı. Bax bura çörək dükkanı. Ora posta var o. Posta var, ay sonra. Allah sizə can sağ olun. Burada bax, Krupski küçəsi bax, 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 gəlir, gedir. İndiki adı... Bura ət dükkanı olub, suçu olub o. Toxtan, ha? Sovet var. Ha, Sovet var, hə? Türkiyə zatlı zavat əliyi gidiyor. 60. Ha, bura da verirdik Türkiyə zavat. Obşun, bu da peri paralelimiz. O da 174 nömrəli məktəb. Belə, kardeşim. Allah hamıza can sağlar. Bildim ki, dünyada ayrılıq var. Onun üçün də deyirəm, qalsın bu sözlərim yadigar. Allah sənə kömək olsun. Sağ ol, sağ ol, sağ ol. Nə gözəl, nə gözəl. Allah sizə can sağlığı versin. Sağ ol, yaxşı sözlərdir yenə, əlbəttə. Allah sənə can sağlığı versin. Elə Nail oğluma da mən çox sağ olub, çoxdan demək istəyirəm. Çoxdan, çoxdan elədiyiniz yaxşılıqları Allah qabağınıza çıxardar. Bir söz var, bir gözəl cümlə. Hamı bunu deyib hər gün durmalıdır. Allah böyükdür. Siz o Allaha sığınıb, əgər bu bəndələrə belə yaxşılıqlar eləyirsinizsə, Allah da sizin köməyinizdə dursun, Allah da sizin qarşınıza yaxşılıqlar çıxartsın, qapınızı xeyirli eləsin, ömrünüzü bərəkətli eləsin, canınızı sağlam can eləsin. Can, ana, can, var Allah ol. Allah hamımızdan razı olsun. Mənim də ayağımı biz olar, su bıraq, bəhvə sərinləsin. Hacı, əladır. Gördün, gördün nə sözlərdir səni baxan. Səni baxan gözəl məclislər aparır, məclislərə gedir. Bəli, mən bu məhəllədə gedir, ha, gözəl məclislərə gedir. Bu məhəllənin gəlinəyəm deyə heç kimdən pul almamışam, heç kim deyə bilməz. Fikirləşmişəm, mən burada gəlin olmuşam, ana olmuşam, nənə olmuşam. O gözəlliklərin xatirinə fərqi olmayıb, kasıb olub dövlətli. Mən bütün qonşuları yola vermişəm, hamı deyə bilər, hamı. Bu da mənim kiçik nəvəmdir, son beşik nəvəmdir, adı da Sofiya. Ay, səni Allah saxlasın. Ağıllı qızdır. Haftava doldurur ki, məhkub palazı yüzdür. Çox sağ ol, Nail. Xətadan, məladan uzaq olasan. Sən də dualar elə. Qəşəng dualar elə. Şeydir, dua gözəl Ağbilçə anamızın adı nədir? Aycan. Ahilə xanım, bu mənim qaynım arvadıdır. Aha. 80-ci ildən biz onunla qayın arvadıyıq. Aha. 3 onun uşağı var, 3 mənim. Hələ biz bu günə qədər bir-birimizə olmaz sözünü deməmişik, sənə nə var sözünü deməmişik. Balalarımız bir yerdə böyüyüb, bir yerdə yaşayıb. İkimiz qayğıya qalmışıq da, yəni mənim sənim olmayıb, mənim evimdə olmayıb, orada yiyib. Ha, orada olmayıb məndə. İndi də bugündən başqa da hələ ya nə qədər ömrümüz var. Yenə istəyirəm ona mən hörmət qoyum. Ağbirçəkdir, ağsaqqaldır.
Binəqədili qızıdır, Bakılı qızıdır, Karinoy Bakılı. Yəni mədəniyyəti çox, mərifəti çox, izzəti çox. Bağları adınız gözəl. Necə oldu ana? Ahilə xanım. Nə? Ahilə. Ahilə. Nə gözəl addır. Bu ahilə. Ad hardan gəlir belə? Ahıl sözündəndir, ahıl sözündən. Ahıl. Ahıl. Ahıl sözünə ahilə. Ahilə. Çox sağ olun qardaş, çox sağ olun. Yada saldınız bizi, gəldiniz bizi başa çıxartdınız. Allah sizə can sağlığı versin. Allah sizə uzun ömür versin. Bu yaxşılıqları biz itirmərik. Can. Daha 50 ildir mən bura gəlin gəlmişəm. 50. Özüm hardan gəlmisiniz gəlin? Binəqətdən gəlmişəm. Özüm Kürdaxanlıyam. Yoldaşım Meştağalıdır, qaynatam Ağa Rəhim olub, yoldaşım Gülbalı olub, can. Qeynim Noruz olub. Meştağallı. Hə, çox mehriban yaşamışıq, indi Allah rəhmət eləsin indi qeynimi də, yoldaşımı da, qaynatamı da. Nə bilim, bunu ilə ürəyimizi boşaldırıq, Allaha bağlanmışıq. Əhsən. Neynik, Allaha qurban olun, buna da çox şükür. Balalarımız salamatdır, gedənlər gedib Allah rəhmət eləsin. Mən keçən səfərdə demişim, birinci çəkinişimizdə. Bu Kubinka deyilən ərazi Bakının içində bir böyük kənddir. 32 kəndi özündə birləşdirir. Kubinka kəndidir. Mən belə deyərəm. Bələnsi Kubinka kəndidir. 32 kənd bu Kubinkada birləşib hamısı. 11 ailə yaşayıb. 11 ailənin içində biri-birindən inciyən olmayıb. Əvvəllər kimisi evində yası olanda hamımız Madonna servislərimizi çıxartmışıq. Ölü yiyəsi qab-qaşıq axtarmayıb. Biz onu yola vermişik. Ölünü məkidə apar, getir. Kimin evi böyük olub orada ağlaşma eləmişik. Kimin otağı böyük olub orada yas vermişik. Palatkalar sonra çıxır. Yəni bizim həyat kimi deyərəm ki, bu Kubinka ərazisində Allaha and olsun. Məhəmmədli, Məştağallar, çox gözəl insanlar olub. Biz burada gördüklərimizi götürmüşük. Allah rəhmət eləsin. Hələ indi də yaxşıyıq, çox şükür. Amma gedirik də, yavaş-yavaş sökülür, tarixi qovuşur. Tarixi qovuşur. Hər şey tarixi. Niyə? Allah belə yazıb. Əbədi etsən yoxdur. Bəli, bəli, bəli. İnşallah həcə də gedər. Allah sənə də can sağlığı versin. Valla tək gün qoydun hər şey qana. Allah millətimizə ruzi, bərəkət, toy nişan qismət eləsin. Ən bir şey, mən bunu deyim. Allah sənə başından töksün, gəldir. Allah qabağıma çıxarsın. Hamının adından burada. Allah can sağlığı. Allah gənclərimizi də, cavanlarımızı da qorusun, yaxşı, ruzulu, bərəkətli eləsin. Oxusunlar, savadlı olsunlar, Allah sevən olsunlar. Sağ ol, atam. Sağ ol. Allah can sağlığı. Təşəkkür edin. Gidiş. Sağ ol. Əgər sizin də ətrafınızda narkomaniyadan əziyyət çəkən, alkoqolizmdən əziyyət çəkən insanlar varsa, buyurub müraciət edə bilərsiniz. Azad Həyat Rehabilitasiya Mərkəzi. Nurlan, Yunus və Hikmət Azad Həyat Rehabilitasiya Mərkəzində müalicə alırlar. Nurlan, neçə vaxtı müalicə alırsan? 184 gün, 6 ay, 4 gün. Neçə vaxt idi istifadəçi idin? 14 il. 17 il ağır istifadəm olub. Bir ildir ki, ayıqam, təmizəm, şükür Allaha. Yəni, sağalma mümkündür də. Çıxış yolu var, o da yeganə rehabilitasiyadır, qardaşım. Yardım proqramı. Mən 25 ildir istifadə edirəm, qardaşım. Tramidol vururdum, qardaş. Laşatka, fleskublu. Burada sağalmaq olur, mümkündür. Çünki burada Allahın nəzəri var. İnanın, gəlin, sağalın. Kurs bizdə müalicə 6 aydır və insanlarımıza, xalqımıza müraciət edirəm ki, ümid bizi itirməyin. Azad Həyatda rehabilitasiya mərkəzində narahat olmayın, öz evladınızı bizə etibar eləyə bilərsiniz.